Ermənistanın ən böyük ixrac tərəfdaşları açıqlanıb. Məlum olub ki, ilk yerdə şimal qonşumuz olan Rusiya, növbəti yerdə Birləşmiş Ərəb Əmirliyi və Çin durur. Ermənistan Statistika İdarəsinin məlumatına görə bu il ölkədən ixrac olunan malların həcmində 72,8% artım olub və Rusiyada 1 milyard 680 milyon dollara yaxın məhsul ixrac edilib. Analitiklər hesab edir ki, bu əsasən Qərbin Rusiyaya qarşı sanksiyalardan Ermənistanın rəsmi açıqlanan qazancıdır. Çünki statistika göstərir ki, Ermənistanın üçlüyüdəki digər iki ölkəyə ixracadı Rusiyadan 8 dəfə çoxdur. Bildirilir ki, Ermənistanın ixrac etdiyi məhsullar əsasən elektron mallar və qiymətli metallardır. Amma sanksiyalara görə hazırda bu sahədə öz ixracatı sıfıra düşmüş və özü qiymətli metalların dünyada ən böyük ixracatçılarından biri olan Rusiyanın Ermənistanın qiymətli metalları nəyinə lazımdır? Təbii ki, bu Ermənistanın ixracı Rusiya müdafiə sənayesi böyük ehtiyac duyduğu Avropa mallarının paralel idxalı deməkdir.